Salam ayağa. Aleyküm. Ayağa, o günkü buruk fontan burada. Bize halak boyun oldun axı. Deyirəm ki, o boyda fontanın qabağını kəsmişik. Aleyküm əssalam. Kurban olum ayağa, o boyda fontanın qabağını kəsmişik. Cəmaat gözləyir axı, xələtimizi və... Bu nə danışa, əzi? Məndə o da tanxanı. Hə. Ay, əzi. Sən belə güləndə mənim ürəyim davamın altına gedib çıxır. Nə üçün? Ay, rəhmətliyin oğlu. Əcəymisən bu işlərindən də. Ağamısan, nəyə qoyum, nə axtar? Adama qalan ad olacaq. Tikdirdiyimiz bu binalar balalarımızındır. İndiki kimi fürsə, heç vaxa düşməz. Əkiblər yemişik, əkirik ki, yesinlər. Ha, o. Biz də bu yetim yesirə sahib durmasaq, kim duracaq? Güya, bu millət oxuyub alim olandan sonra, gəlin mənim başıma taz qoysa. Məsələ tacdadır, bəyə. Bax, Allah var rəhmət eləsin. O boyda xəstəxana düşdü. Savab yəsi oldum. Amma... o riyalli məktəbin yarım çıxalmış binasına baxanda... bilirəm ki, xəcalət çəkirsən. Yox, ağamısa, hədi. Deynən hə, hə. Atamata, nə şəhədiyim axı? Bax, qalıb üçüncü mərtəbəsi. Kömək elə tikib qutaraq binanı. Uşaqlar məktəbə getsin. Müsəlman balalar da sənin. Pulunu oxuyub adamı olsunlar. Nə olar? Əl tutmaq əlikdən qalıb. Deyirəm, adam ölmür. Ağamısa, sən mənə qulaq atırsan, yoxsa öz hayındasan elə, hə? Təhsil mənim özümdədir. Astoriyanı, Novi Evropanı, banisi çıxdırdı, su çəkdirdi, pul verdi. Nisi-nisi bina çıxdırdı. Atam-atam, bu adamı özümdə o dünyaya aparmayacağım ki. Bu da işte sən Allah əzi. Hər yerindən duran deyir ki, ağamızsa simişdir. Əli qısıqdır. Pul xərcləyən döyür. Açı atamı yandırıblar, Adımı qoyublar simiş. Hay atamdan simiş al. Pulu qazanmağa nə var ki? Kişi odur pulu xərcləməyin təhərin bilsin. Ay, əzi, mənə də görüm, bu xeyriyyətçiliyinlə hara gedirsən, hə? Allah bu pulu mənə onlara görə verir. Mən onlara görə cavab deyəm. Dünyada elə belə heç bir şey olmur. Ay, əzi, bina Allah bilir nə qədər pul götürsün. Məndə o qədə tanxanı. Atam-atam, sən boş yerə pul xərcləyərsən. Sənə belə bir şey edəcək gəldim, necə kesər, dəftərin qıbaq kesələsin.
Abala burada sakla görün. Salam Melek. Salam Melek. Ha abala. O Duhan'ın kazeyini bura çağır görün. Baş çağır. Aç. Mehmet. Ha. Abi sen çağır. Güzel ha. Terpen görüm. Yakış görüm. Her vaktin hayır olsun ağacı. Kademlerin mübarek olsun. İstiyse ne yakın etli bir kuzu kesi var ha? Ayazi, hayır ola. Sen işin de öyle, indi görersen. Bu ağaları kona bele, kulluklarında dur. Boş. Koy üreyleri ne kadar istiyor, yiyebilsinler. Ha. Hesabı uşaklarına göndermene. Güzüm üstü hacı. Hacı, daha bu kadar yoktu. Sırada. Dede! Ha! Bu defa da baktınız getire o. Ne olur? Hacı ağa sizi kona geliyor o. Hacı ağam sakavet sandığı mı lan kızını? Yakşı buyurun içeri geçin. Gelin doğru. Mirza ne diyorsun? Geçer. Ne diyorum ki? Buyurun. Ağam okuyarsan. Sağ ol hemen. Salgı şarabı ver ki gözüm salgarında dur. Gözler mi sağlık bal beye? Ya kardeşim. Ha. Sana yaraşmadı. Kesinlikle. İşte.